İki qohum maşınlarını evlərinin qarşısında saxlayıb dincəlməyə getdilər, amma qaydanda maşını yerində tapa bilmədilər. Hadisə Bərdə rayonunun Zöhrəbəyov küçəsində qeyd alınıb. Ayın 1-i saat 9-da səhər-səhər gəlmişəm iş yerimə. Zəng eləmişəm ki, Mahirə, bibim oğluna. Zəng eləmişəm ki, Mahir, maşını götür gəl, tezdən gedirik Ağzəkəndə. Mahir də çölə ki, maşını götürək, o düf gələ, məni götürə gedək Ağzəkəndə. Mahir baxıb ki, maşın yoxdur. Şahidin sözlərinə görə olayın baş verməsi onun işlərinin təxirə salınmasına səbəb olub. Çünki itən maşın onun evinə yaxın bir ərazidən yoxa çıxıb. 4-də 20 dəqiqə, 15 dəqiqə qalmışsa maşın buradaydı. Mən gördüm. Sonra gördüm. Hadisə şahidləri də faktın doğru olduğunu bildirir. Maşın sahibi hadisə barədə Bərdə rayon polis şöbəsinə məlumat verib. Faktla bağlı əməliyyat axtarış tədbirlərinə başlanılıb.